Ağali Şirvanlı 4 oktyabr 1981-ci ildə Şirvan şəhərində anadan olubdur. 1998-ci ildə 13 saylı orta məktəbi bitirib. 2010-cu ildə İordaniya Haşimilər Krallığının Ammən şəhərində Beynəlxalq İslam Elmlər Universitetinin Dinin Əsasları Fakültəsində daxil olub və 2015-ci ildə məzun olub. Bir neçə şeyxdən bir neçə kitaba icazə alıb. 8 il Şirvan şəhərində Ər-Rəhman məscidində imam xətib vəzifəsində çalışıbdır. Hazırda dini təbliğ və tədris fəaliyyəti ilə yanaşı turizm sektorunda çalışır. Ailəlidir, 7 övladı var.